İslamçı siyasi məhbusların hüquqlarını müdafiə komitəsinin təşkilatçılığı ilə siyasi məhbuslara qarşı repressiya və işgəncələr mövzusunda dəyirmi masa keçirilib. Dəyirmi masada ölkənin tanınmış ziyalıları, hüquq müdafiəçiləri, partiya və təşkilat rəhbərləri, əfv olunan siyasi məhbuslar və onların ailə üzvləri, inanclı kəsim və ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbiri giriş nitqi ilə açan İslamcı siyasi məhbusların hüquqlarını müdafiə komitəsinin rəhbəri Eldəniz Quliyev son zamanlar inanc sahibi olan siyasi məhbuslara qarşı yönələn repressiv addımlar və işgəncə faktlarından danışıb. O bildirib ki, günahsız yerə cəza çəkən siyasi məhbuslara qarşı edilən qeyri-insani rəftar yol verilməzdir. Siz bilirsiniz ki, biz hazır görüşəndə əvvəl qapalı, Dostan qapalı tüplü həbsxanasında olduq, ondan qədərimiz var və orada Hacı Talih ilə görüşdük, Hacı Mövsüm Səməd ilə görüşdük. Qanardaran məhbusu Cabbar Cabbarzadə ilə görüşdük. Ondan sonra bu yaxınlarda biz 15 sayılı cəza çəkmə müəssisində olduq. Hacı Hicab məhbus Hacı Ruhullah ilə görüşdük və digər məhbuslarla görüşməyə imkan vermədilər. Dindarların vəziyyəti haqqında hamıya məlumdur. Onun üçün mən geniş danışmaq istəmirəm. Çünki gəncə hadisələri artıq heç bir məntiqə sığmayan, heç bir humanizmə, insanlığa, qanuna sığmayan hərəkətlərə yol verilir. Həm istintaq vaxtı, həm də indi məhkəmə vaxtı. Daha sonra Qarabağ uğrunda İslami Müqavimət Hərəkatının sədri Rövşən Əhmədli çıxış edərək, dindarların istintaq və cəlçəkmə müəssisələrində incidilməsi, döyülməsi, əsassız olaraq karsa salınması, adi hüquqlarda məhrum edilməsi hallarının çoxaldığını dilə gətirib. Bütün bu sadalanan faktların qanuna zidd olduğunu diqqətə çatdırıb. Amma hər bir Azərbaycan vətəndaşı bu çağırışı qəbul edib, tədbirə gələndə də bizə bir elə-belə gəlir, bir də sıradan bitki, o sıradan bir tədbir dövür. Buna bu cür baxmaq olmaz. Bu bizim həyatımızdır, taleyimizdir, gələcəyimizdir. Nə tər buna bu cür baxa bilərik? Bu önlərin Fuad Qəhrəmanını tutdular, tutdular da, nə üstündə tutdular? Bir dənə yazdı ki, ay zamanənin o ləbbək deyənləri haradasa? Aaa, bu nə çağırışıdır, nə deyə çağırışıdır, çoğuşdurlar, dedi haradasa. Nə anladım bu dünyadan, nə anladım bu gedişatdan? Hər il mənim kimi sinəsinə dövə-dövə bu yola düzələnlər. Elə yol üçün gedirdin, yoxsa nəsə bir təfəkkür elədin, tapdın. Tapmayaraq get də. Ona görə bunu nə qədər etsən uzatmaq olar, bu mövzudə nə qədər etsən danışmaq olar, hamında ürək doludur. Amma hamı çıxış yolu istəyir, çıxış yolu birlikdir, bərabərlikdir. Ardınca dəyirmi masada söz alan Azərbaycan İslam Partiyasının sədrəvəzi Ruhani Alim Hacı İlham Əliyev bildirib ki, bu gün zindanda məhbəs həyatı yaşayan şəxslərdən daha çox azadlıqda olan mübariz insanların üzərinə böyük vəzifə düşür. Azərbaycan İslam Partiyasının sədrəvəzi əlavə edib ki, hər bir kəs əməli olaraq İslam prinsiplərini yaşatmalı və dini Allahın istədiyi kimi təbliğ etməlidir. İslamın əzəmətini olan bizdən daha yaxşı başa düşüblər ki, İmkan vermirlər ki, biz İslamımızı, dinimizi Allah dediyi kimi oxuyub, başa düşüb, dərk edəyə və əməl edəyə, tətbiq edəyə öz həyatımızda. Onlar məndən, səndən qorxmurlar. Onlar həqiqətən də Allahdan qorxurlar, Allahın düşmənidirlər. Bəziləri bu zünnədirlər, bəziləri Allahla, İslamdan qorxurlar, İslamı özəli üçün böyük bir tərəfi müqabil hesabı eləyiblər və İslama gücü çatmadığı üçün planı döyüşləyirlər. Lan bəlası var budur. Budur. Güz adımı acığını kimdən çıxmalıdır? Acığını məndən, səndən. Müsəlman olaraq. Nəinki təkcə dindar və qeyri dindar. Ümumiyyətlə müsəlman olaraq ki, birdən bu hansısa bir sabahları İslamı dini ailələrinə əməl eləməyi istəyə, onda mənə yer qalmayacaq. Bunlar, amma sən qorxmamalısan İslamdan. Həqiqətən də İslam, dünyanı da istəyirsən, hələ afilət nə olacaq, necə olacaq, onda işimiz yox. Sən hələ bu dünyanın abadlığını istəyirsən, dünyada yaxşı hökmranlığı eləmək istəyirsən, yolu budur ki, gələk İslamın sözünə qulaq asasın. Yolu budur ki, Allahın dediyinə qulaq asasın. Allah kəlamına sözünə qulaq asasın. Dünyada, dünya üçün yaşamaq istəyirsən də yolunu Allah bizə başa salıb. Öz ayələrində, müqəddəs kitabımızda. Biz niyə dindən, İslamdan qaçmalıyıq və dini, İslamı
əks vücudundadır. Onun ki, bu, bizim bu günlər təzyiqlər olursa və kəskinləşirsə, açıq aydın həqiqətən də o gəncə qardaşlarının mən əhvalatından birində oxudum, rast gəldim. Səhv eləməsəm 8 il verdilər ona. Soruşdu ki, nə eləmişsən, işin, əməlin 8 ili bunu nöşə alır? Axı, mən nə eləmişəm, sən məni 8 il oxudun? İnsanladılar ki, o Allah-u Ekber xışından sən idin, deyə bəli mən idin, deyə hə, gel onda. Və salam. Bir dənə Allah-u Ekber cəzası 8 idi. Sən niyə Allah-u Ekber xışıdın? Gön, Allah-u Ekber bizim xoşbaxtçılığımızdır, bizim saadətimizdir. Əgər biz xoşbaxt olmaq istəyiriksə, gələk Allah-u Ekber deyək. Dünyanı istəyiriksə, gələk Allah-u Ekber deyək. Daha sonra tədbirdə çıxış edən Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini Fuad Qəhrəmanlı da mövzu ətrafında vacib fikirlər səsləndirib. O bildirib ki, bu gün zülmə və haqsızlığa qarşı mübarizə aparan ədalətsizliklə barışmayan insanların varlığı İslam dininin böyüklüyünün nəticəsidir. Bu ölkədə bir xalqın haqqı tapdalanır. Haqqla nahaq arasında mübarizə gedir. Şərlə doğruluq arasında mübarizə gedir. Və belə bir cəmiyyətdə biz İslamçı qardaşlarımızın bu gün həbsi ilə bağlı məsələlərini gündəmə gətirmişik, bu məsələdən danışırıq. İslam müxalifətdə olmalıdır. İslamçının yeri belə yerdə zindandan keçməlidir. Vay o günə ki, Azərbaycanda doğrudan da əmərlərin İslamı bərbər olmuş olardı və onu təmsil edən Allah şükür Paşazadənin İslamı hakim olardı. Hüseyin məktəbi nə zaman üçündür? Hüseyin nəyə görə, İmam Hüseyin nəyə görə şəhid olmuşdu? Nə zaman İslam ümmətində zülm təzahür edəcəksə, insanlar ailəsindən, canından, malından keçərək o zülmə qarşı dirənməlidirlər. İmam Hüseynin Beyzə yaxınlığında bir çıxışı var ki, cəddim Məhəmməd Peyğəmbərdən eşitmişəm ki, bir hökmdarın ki, zülmün görə kimsə, o zülmü onun üzrə demək, o zülmü həyata keçirən eyni günaha sahib olar. Allah ehtiyacsızdır, Allahın bizim ibadətimizə ehtiyacı yoxdur. Allahın buyruqlarını biz eləmək bizim vəzifəmizdir və bu gün Allah bizə öz peyğəmbəri vasitəsilə, imamlarımız vasitəsilə, höcəti olan imamlarımız vasitəsilə nə etməli olduğumuzu çatdırırsa və biz buna görə bu gün inanslı deyə bir çoxlarımız susuruqsa, bu bizim artıq gerçək İslamdan sapmağımız deməkdir. İslam bizdən bunu istəmir. Və çox yaxşıdır ki, bu cəmiyyətimizin uğurudur, İslamın uğurudur ki, bu gün bu zülmə qarşı, bu haqsızlığa qarşı dirənən insanlar var, onunla barışmayan insanlar var və bu yolda öz azadlığını, öz həyatını qurban verən insanlarımız var. Bu bir İslamın qələbəsidir, bu İslamın üstünlüyüdür, bu bizim cəmiyyətin uğurudur. Hazırda həbsdə olan Azərbaycan İslam Partiyasının lideri siyasi məhbus Hacı Mövsüm Səmədovun xanımı Mehbarə Səmədova çıxış edərək bildirib ki, həbsxanalarda siyasi məhbuslara qarşı xüsusi kampaniyalara start verilib. O qeyd edib ki, məhbuslara hər vasitələrlə təzyiqlər edilir və onları aşağılamaq üçün bütün vasitələrə əl atılır. Bunu demək istəyirəm ki, zindana səfərim, bu dəfəki səfərimizdə hiss elədik ki, onların münasibəti nə qədər sərtləşib, qəddarlaşıb, həddindən artıq sərt münasibət göstəriblər. Xüsusi kampaniyalar başlayırlar məhbuslara qarşı, məxsusən bu siyasi məhbuslara qarşı ki, onların orada olmağın qətiyyəni istəmirlər və onlara təzyiqlər göstərirlər bu barədə. Hətta məsələn, Hacıya təzyiq göstərirlər ki, məsələn, məktub yazsın, ancaq təbiidir ki, o məktub yazmasa çoxdur, adlı məktubu. Dəyirmi masada söz alan Azərbaycan İslam Partiyasının Qadınlar Şurasının sədri Növrəsdə İbrahimov öz çıxışında bildirib ki, bugün zindanda olan mübariz insanları hər kəs tanımalıdır. Çünki bu insanlar milli mənəvi dini dəyərlərin yaşaması, zülmün haqsızlığın yox olması üçün ömürlərini fəda ediblər. Odur ki, xalq olaraq biz bu insanları müdafiə etməliyik. Bizim zindanda olan Yusiflərimizə xalq tanısın, qiymət versin onlara. Xalq bunları tanısa, xalq bunların birinin min olmağını bilsələr, xalq mütləq ayağa qalxır və xalqın selinin qabağını heç kim ala bilməyəcək. Çünki bu da Allahın vədəsidir ki, elə kiçik surələrdən biridir, məna da çox böyükdür, həmin Nəsr surəsi ki, Bismillahirrahmanirrahim. İzə cəə nəsrullahi vəl-fət və rəəytən nəsə yədxuluna fi dinilləhi əfvacə. Bəs sən görmədin, görmədi zey cəmahata buyurur ki, necə insanlar dalğa-dalğa Allahın dininə gəlirdilər. Yəni, insan, xalq ayağa qalxsa, o xalqın izdihamını, selinin qarşısını heç kəs ala bilməyəcək. Bütün çıxışlar hamısı bu cümləyə, bu mətnə, bu mövzuya toxunurdular, çünki önəmlidir hamımız üçün.
Tədbirdə çıxış edən ilahiyyatçı Elçin Qasımov da mövzu ətrafında fikirlər səsləndirib. O bildirib ki, zalimlar siyasi fəal insanları həbsə atmaqla cəmiyyətə böyük zərbə vurduqlarını düşünsələr də, bugünkü proseslər bunun tam əksini sübut edir. İnazlı kəsimi, dindar insanları biz ümumi kütlədən ayırmayaq. Yəni, onlar da Azərbaycanın vətəndaşıdırlar və bu millətin tamamı elə müsəlmandır. Və müsəlmandır elə əksəriyyət də əhlibiyyət arzılıdır. Yəni, 98% əgər müsəlmandırsa, onun 86-87% əhlibiyyət arzılarıdır. Yəni, biz buna ayırmayaq ki, inazlılar belə oldu, filan oldu. Yəni, biz ayırmayaq ki, İslamçılar, dindarlar, biz bu günləri müxalif düşərgədən də həbs olunanları, İslami düşərgədən də həbs olunanları, bu düşərgə olaraq adlandırmaq olar. Bunlar elə hamısı Azərbaycanlıdırlar, Azərbaycan millətinin nümayəndələridir. Biz ayırmayaq ki, dindarlar, inansırlar, əslən bu düşmənin məsələsidir ki, bizi ayırırlar müxtəlif cəhbələrə. Eyni adamlar. Qeyd edək ki, dəyərmə məsələ mövzu ətrafında diskusiyalarla davam edib.